Salam əzizləyicilər, xoş gördük hər birinizi. Bugün sentyabrın 30-u Beyləqan Qoyun Quzu bazarındayıq. Videolarımıza like verib əzizləyicilər, kanalımıza abunə olmağı unutmayın. Zəhmət olmasa. Əziyyətə qiymət verin, xahiş edirəm. Qardaş, salam mələkü. Allah bazarı versin. Qardaş, bu quzuların qiymətləri nəsədən çıxır? Çom götürən olsa 220 manat. 220 manatdan, çom götürən olsa. Qardaş, erkəkli dişilidir? Yox, hamısı erkəkli, 3 dənəsi dişilidir. Hamısı erkəkli, əzizləyicilər, 3 dənəsi dişilidir. Baxa bilərsiniz. Deyin, qadrılıklar da çəkin. Qardaş, bunun qiyməti nədir? O 280 manat. 280 manat. Qardaş, bu maşındakıların qiyməti? Bunlar da 270 manat. 270 manat. Hamısı erkək. Əzizləyicilər, bax belə bir quzular var, erkəkli dişili. Qardaş, 180 manatdan deyir. Qardaş, salam mələküm. Allah bazarınızı versin. Qardaş, bu heyvanların qiymətləri nəsədən çıxır? Qoyunların, quzuların, bir də keçinin. Qoyunların qiyməti 120 ilə. Quzuların 265-də. Keçirən ki, dəyişdə. Qoyunlar boğazı yoxsa? Boğazı. Quzular nəsədən oldu qədər? 165-də. 165-də. Erkəkli dişilidir. Qardaş, Allah bazarını versin. Qardaş, salam ölüş. Əlik, sağ ol. Allah bazarını versin. Sağ ol. Qardaş, bu quzuların qiymətləri nəsədən çıxır? Qardaş, 180-185-də. Hamısı erkəkdir? Hə. Allah bazarınızı versin, qardaş. Sağ ol. Gələn deyirəm, haqqım erkəkdir, hamısı. Fasallar soğutur. Qeyməz Allah. Həm salam mələkü. Salam mələk. Allah bazarı versin. Sağ ol. Həm bu quzuların qiymətləri nəsədən çıxır? Qarın qiymətləri çıxır 250 manat. 250 manat. Həm hamısı erkəkdir. Hamısı erkəkdir. Həm hara heyvan? Tatarlar. Beyləqan rayonunun Tatarlar kəndi. Beyləqan rayonunun Tatarlar kəndi. Əmə, bunun birinin çəkisi nə qədər olar? Təmzəti, təxminən. Çəkisi olar, birinin 25 kilo. Əmə, Allah bazarınızı versin. Sağ ol. Həm, salam mələkü. Salam mələkü. Bunların qiymətləri nəsədəndir? Bunların qiymətləri... Qoşların bir də... 350-dəndir. Qoşların? Qoşların. Nəsədən? 350-dən. 350-dən. Bunda 250. 250. Allah bazarınızı versin. Sağ ol. Allah sizə şirin bazar versin. Beyazar olasınız. Akşama çayət oğluma gecəkdür. Rafada. Bu qoyunun qiymətində bu qardaşdır. Qardaş, salam mələk. Aleykə salam. Allah bazarı versin. Sağ ol, qardaş, sağ ol. Qardaş, bu qoyunların qiymətləri nəsədən çıxır? Qoyunların qiyməti 250 manat, 300 manat. Qardaş, boğazdır yoxsa subaydır? Boğazdır, harasa 2 aylıq, 3 aylıq boğaz. İçində 2 toğlu da var, deyə baxılar. İlki quzular.
budur, bir budur. Bunlar bu iki kuzular. Ha, bu iki kuzular. Bir tarafın. Kardeş, sortu ne adını? Tatarlar koydu. Kardeş, Allah pazarı değilsin. Sağ ol. Kardeş, salam öleküm. Allah pazarı versin. Kardeş, bu kuzuların kıymetleri neselendi? Bunlar arası 185 lir. 185 lir. Erkeğiyle çilidir. Yok, çilidir. Hamsı çilidir. Kardeş, salam öleküm. Allah pazarı versin. Kardeş, bu kesilerin kıymetleri ne sürem sürem? Eşlet mi? Erkek yok. Oy, sürüm attım burada. Hem salam ölük. Aleykümselam. Allah pazarınızı versin. Çok sağ ol, Allah razı olsun. Hem bu heyvanların kıymetleri neselendir? Bu heyvanlar tatarlar sortudur. Bak görsen, de diyor, ben bu hamurlarına baktım. 300 marttan diyor. Balalı yoksa boğaz? Boğaz diyor. İçinde balalı da var. Balalı. Farklıdır kıymetler. Balalı koyunlar biraz farklı. Bazı koyun çok yükseli, balallar da olur. Sen balallar deyken... Koyun yutma seçsin. Ben de. Kulu Bey'le kalmış. Neyle balalı? Hem diye konular ne içeride? Konular koyun. Ha. Əziz izləyicilər, bax belə bir qoyunlar var əmidə. Kim kim istəsə qoyunlardan mənlə əlaqə saxlasın, əminin məndə nömrəsi var. Əlaqə saxlasın. Yönəldim əminlərin gəlsin götürsün. Yani bu koyunların balalarına da bakabiliriz. Böyle kuzular oldu. Bunlar dedi anasının 300'den bir euro kıymetli. Ana bala 300 mahtan verir. Yani yanında böyle kuzular, əzizləyicilər. Ana bala əmi deyir 300 mahtan verir. Anası hansı da kuzun. Bu kuzun anası hansı da. Anası da o da əzizləyicilər. Kardeş, salam ölüş. Allah pazarı versin. Kardeş, bu kuzuların kıymetleri neseden çıkıyor? 230'da, 170'de, 140'da bu oyun. Koyun 140 mat, 230'da bu. Bunlar neseden de iki tane? 170'de. 170'de. Kuzular erkek dişi. Dişidir, ikisi dişidir, bir erkek. Hem salam öleküm. Salam öleküm. Allah pazarı versin. Sağ ol, sağ ol. Allah kömür. Hem koyunların kıymetleri nesiden? Bunlar hamısı keçerliki toğludur. Ben. Hamısı da koçu, boğazdır da koçunlar. Neçə aylık boğazdır? Tam açıp danışaq. 3 aylık. 3 aylık. 3 aylık, 3 ay yarımlık. İyi ortalama. Bunlar hamısı bak böyle şişekte de bir ilkine doğuyor.
Bunlar 200 manattan veririm. 300'dən balarlar. Hal hazırda, həmin neçənci qarna boğazlar? Hamısı birinci, birinci. Birinci, dəqiq. Hə, dəqiq birinci, detay ikinci yoxdur. Qiymətlər 200 manat. Bəli. Deyə qoçu da odur, qoçu da çəkə bilərsən. Qoçu da verirəm 250-yə qoçları. Bunlar... Xeyri görsən. Davud var, xalam oldu. O qoçlar onun qoçunu sortumdan. Allah canını sağ ver. Əzləyicilər, bax bu qoyunlar kimin xoşuna gəlsə, almaq istəsən mən nələyə saxlasın, qardaşın Elnurun nömrəsi var yəndə. Belə nömrə qoymaq olmaq olur buna. Şayət gəlir kanala. Qiymətdə münasib verim, alan arafarsın xeyrin görsün. Bu qoyunlar üçün... Ələqə saxlaya bilərsiniz məndə. Bəli, bəli. Ələqə saxlayın. Adı da Elnurdur, qardaş. Qoyunlarda Ağzəbədi rayonundadır. Kim istəyəcə, ələqə saxlasın. Nömrəsini verəcəm. Alın, Allah xeyrizi versin. Hamısı birinci qarına xam şişək. Yəni, əmin dediyinə görə. Qardaş, salam mələk. Allah pazarı versin. Qardaş, bu qızların qiymətləri neçədən çıxır? Neçə? 190 manat. İki quzular. 16-17 kilo çəkisi olar. Qardaş, bunun qiyməti? 160. Şəhriyə deyirəm ki. Həm salam mələküm. Mələkə salam. Allah pazarı versin. Çox sağ ol. Həm bu qoyunların qiymətləri neçədəndir? 250-yə var, 240-a var, 230-a var, nə bilim, razı-razı. Amma hal-hazırda bunlar boğazdır yoxsa subay? Boğaz. Neçə aylıq boğazdır? Boğazda var, subayda var. Boğazda neçə aylıqdır? O 3 aylıq var, 2 ay yarımlıq var, 4 aylıq var, bak belə var. Qiymətlər nə oldu həmin? 250, 240, 230, həmin 220, 200 əzə var. Amma hara eyvandı? Bu ergi, haramı. Haramı eyvandı. Amma Allah bazarım bir. Əzləyicilər, bax bu qoyunlar üçün də əlaqə saxlaya bilərsiniz. Əmin nömrəsini götürəcəm, əlaqə saxlaya bilərsiniz. Mənlə əlaqə saxlayın. O üstün bulamasın. Yaxşı, yaxşı kişi nə olur. Sağ ol, boşun onu. Qardaş, salam ölüş. Əleyküm salam. Allah pazarı versin. Çox sağ ol, qardaş. Qardaş, bu qoyunların qiymətləri neçədən çıxır? 270-dən, qardaş. Deyirəm, aşağı yerdə var. Boğazda alacaq. Hamısı, hamısı, qardaş, hamısı. Neçə aylıq? Qardaş, 10 quru qoyun. Bəli. Göy yox. Qoyun sadəcə quru. Şərəhində olmuş qoyun. Bir ay, bir ay 10 günə təmiz qoyun çıxacaq. Bir ay öncədən doktor ya. Bəli, bəli. Qardaş, neçənci qarındır bunlar? Birinci, ikinci, üçüncü. Dört yox, beş. Dört yox. Əzləyicilər, bax bu qoyun üçün qardaşımızın əlaqə nömrəsini mən götürürəm. Kim bu qoyundan xoşu gəlsə, birbaşa mənlə əlaqə saxlasın. Qardaşımız Semurun calaşdırın, gedin, alın. Buyurun, baxın. Hamısı da super beyləqan heyvanı. Burada nə qədər qoyun var? Burada 65 də. 50-si də qapılar. Qardaş, salam ölək. Əleyküm salam. Allah bazarı versin. Sağ ol, qardaş. Qardaş, bu quzuların qiymətləri neçədən çıxır? Quzular topa 180-dən çıxır.
Erkəkli dişilidir. Erkəkli dişilidir, hə. Tək-tək var, 200-ə də var. 190-ə də var. Alan olsa bunlar saxlamağa gedir yoxsa kəskiyə gedir? Yox, saxlamağa da gedə bilər, kəskiyə də. Yəni içində kəskilək də var. Var, var. Nə qədər heyvandır burada? Burada 44 dənə heyvan. Yəni real şəxslərdən alan olsa biraz aşağı yer olacaq. Olar. Topa alan olsa 175 ilə real. Heyvan haradadır qardaş? 4 nömrəli. Beydəqan rayonunun 4 nömrəli. Salxoz. Salxoz. Əzizləyicilər, bax belə quzular kim almaq istəsə qardaşımızın əlaqə nömrəsi məndə var. Bir dənə videoda yazarsınız, əlaqə nömrəsi verəcəm, əlaqə saxlayın, gəlin alın. Quzular da Beyləqan rayonunun 4 nömrəli salxozundadır. Buyurun bax, 44 dənə quzudur, erkəkli dişili. Kəskiyə gedən də var, saxlamağa gedən də var. Qardaş, Allah bazarı versin. Qardaş, salam öləşir. Salam öləşir, salam. Allah bazarı versin. Sağ ol, çox sağ ol. Qardaş, bu heyvanların qiymətləri nəsədən çıxır? Quzuların, qoyunların? Bu quzular 150 manatdır, 2 dənə. Bəli, bəli. Bu quzu 130 manatdır, balaca. O quzu 155 manatdır, erkək. 4 dənə quzular da 210 manat. 210 manat. Damazı. Onlar boğazı ya sumay? Yox, yox. Onun ikisi qoça gəlir, ikisi gəlmir. O tərəfdəkilər qoça gəlir. Hə, hə. 4 dənənin 210 manat, damazı tollar. Damazı. Bunlar da saxlama, bu iki dənə kəsiblər. Belə. Allah bazarınızı versin qardaş. Sağ ol, sağ ol, sağ ol. Ay şaka. Əzizlə, bax belə bir quzular var, həmi 130 manatdan deyir. Erkəkli dişi. Həmi bunların qiyməti neçəyə çıxır həmi? Ay həmi bunlar neçədəndir? Bu 225-ə, bəs onlar? 220-yə? Üst üstə 220-dən? Üst üstə 220-dən deyilsə? Nesədən deyilsə? 220-dən? Qardaş, salam mələkü. Allah bazarı versin. Bu qoyunların qiymətləri neçədəndir, qardaş? 150 manat, 160 manat, 170 manat. Bəs bunların qiymətləri? 175, 165. Keçin də çək. Keçilər neçədəndir? 100 manat, 50 manat. 100 manat, 50 manat. Erkəkli dişilidir, qardaş? İkisi də dişilidir. Allah bazarı versin, qardaş. Qardaş, salam mələk. Allah bazarı versin. Qardaş, bu quzunun qiyməti neçədir? Almışam, elə. Xeyirli uğurlu olsun. Neçəyə almışsan, qardaş? 260-ə. 260 manat. Qardaş, bunun bir yaşı olar? Yox, 5 aylıq. Yəsi deyir 5 aylıqdır. Yəni, əzizləyirlər. Yəsi deyir ki, 5 aylıqdır. Qardaş da deyir, yəni mən almışam 5 aylıq. Yəni, bu satanın sahibi dediyiz. Yəni, bu qardaşlıq bir şey yoxdur.
Yani kuzu satanın sahibi değil, 5 aylık. Allah bir daha kardeş pazarı versin. Sizin ki koştuk üstüne almışsınız da. Tamam. Da hoptan bura gelsin dedi sana. Ne de zırt hazır. Ben ya bu öldürsen heyvanı.